artıq neçə ildir ki bu xanımın təcrübəsi var. Özdə həmişə bizə dəstək idi. Məşqiyə hər zaman dəstək idi artıq 6 ildir. Söhbət İcran xanım Hüseynovadan gedir. Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədrindən. Yəni neçə ildir Hicran xanım bu işin içindədir və ondan gözəl bu məsələləri, bu problemləri, qadınların hüquqlarını bilən düşünürəm ki, ola bilməz. Hicran xanım, xoş gəlibdin məclisimizə, xoş gəlib tədbirimizə, forumumuza. Sizi burada görmək istəyirik, Hicran xanım. Və Hicran xanımın sizə deyəcəyi çox sözlər var, əziz dostlar. Və Hicran xanımın özünün də yeri gəlmişkən qonaqları olacaq, onlarla burada söhbət eləyəcək. Çox təşəkkür edirik ki, bugün vaxt tapdınız və yenidən siz bizimləsiniz. Təşəkkürlər. Nə gözəl şəkilimi boyublar orada. Bəlkə bir 20 il bundan cavan olmuşam. Çox əziz Tatiana xanım, çox əziz həmkarlarım, qonaqlar, əziz xanımlar və diskriminasiya hiss eləyən kişilər. Artıq doğrudan da bu kongresin çox böyük əhəmiyyəti var. Mən Tatiana xanıma dedim ki, bura gəlmək üçün mən bütün planlarımı dəyişdim və biletlərimi dəyişdim və bugün səhərə yaxın gəlmişəm. Ona görə hesab eləyin ki, biraz üzürlü hesab eləyin, bəlkə biraz yuxulu görsənirəm. İlk öncə mən belə bir tədbiri təşkil etdiyi üçün Tatiana xanım əvvəlcədən əlbəttə ki özü və onun ətrafında çox işgüzar insanlar, mən istəyəmirim deyəm ki, tək xanımlardır, yəqin ki, orada kişilər də var. Və hər bir kəsə mən öz təşəkkürümü bildirirəm və artıq bu kongres ənəniyə çevrilib və mən bunu çox dəstəkləyirəm. Nəyə görə? Həmişə burada, mən uzun müddətdir bu məsələlərlə məşğulam, amma mən sizə deyim ki, hər dəfə mən yeni fikirlər, yeni çağırışlar eşidirəm bu kongresdə. Və bu da çox maraqlıdır və məndən əvvəl çıxış eləyən Orxan Məmmədov, mən ona müəllim deyə bilmərəm, ona görə ki, mən onun müəllimi olmuşam, mən ona dərs demişəm. Ona görə o çox gözəl, ətraflı Kobiyanın işindən danışdı və orada da siz gördünüz ki, nə qədər doğrudan da Azərbaycanda bu istiqamətdə işlər görülür. Lakin kongresin çərçivəsində bu müxtəlif layihələr həyata keçirilir və qadınlar, mən hiss eləyirəm nə qədər bu yüksək səviyyədə marifləndirilir və burada da bir çox istiqamətdə layiqlı işlə də təmin olunması sahəsində də bu qadınlara çoxsuna dəstək olunur. Ümumiyyətlə, biz qadın hərəkətindən danışanda tarixi təcrübəsi sübut edir ki, ictimai sahədə qadın nə qədər fəal iştirak etsə, bu artıq tək Azərbaycanla bağlı deyil, bütün dünya üçün. Cəmiyyət inkişafı da sürətlənir. Azərbaycanda da bu əlbəttə ki belədir və müstəqiliyimizin bərpa etdikdən sonra ictimai, siyasi, sosial-iqtisadi, maliyyə və bank sektorunda, elmdə qadınların sayı daha da artmağa başladı. Ümumiyyətlə, mən bir tarixə baxsaq, biz müstəqiliyimizi çox ağır bir günlərdə, çətin vəziyyətdə aldıq. Bilirsiniz ki, çox ağır bir illər yaşadıq, naqişə, müharibə, qaçqın, köçkün əhalimiz və dəyişilən dövrdə bir çox ölkələrdən fərqli olaraq, hansı ki, çox rahat formada müstəqiliyini aldı, biz mürəkkəblik illəri yaşadıq və o dövrdə çox maraqlıdır ki, bizim qadınlarımız, kişilər məndən inciməsin, kişilərimizdən daha tez bu yeni deməli çağırışlara hazır oldular. Bir çox qadınlar, hansı ki, hələ Sovet dövründə təhsil almışdılar. O dövründən bugünə o təhsilin əlbəttə ki artıq səviyyəsi uyğun deyildi və bir çox o qadınlar, hansı ki mən tanıyıram onları, çox qısa bir müddətdə öz üzərində o qədər çalışdılar, o qədər dəyişildilər, o qədər yeni peşələri
deməli əhatə elə bildilər. Və bugün həmən o qadınların sırasında mən o qədər fəal xanımlar görürəm ki, mən görürəm ki, onların bir çoxu şirkət açıb, bir çoxu öz kiçik orta biznesini açıb və bunlar hamısı onu göstərir ki, doğrudan da bizim qadınlarımızın çox güclü potensialı var. Və bu qadınlarımızın dövlətin də yaratdığı bütün imkanlardan istifadə edirlər. Elə məndən əvvəl çıxış eləyən dedi o bir çox o istiqamətdə hansı işlər görülür. Mən deyərdim ki, bizim hörmətli prezidentimizin, hörmətli birinci vitse prezidentimizin tərəfindən həmişə doğrudan da bu sahə diqqət nəzarətində qalır və bugün qadınlarımız, gənc qızlarımız sərbəst təhsil alır, peşəkarlıq səviyyələrini artırır, ictimai siyasi proseslərin fəal iştirak edirlər və Azərbaycanda hüquq qanunvericilik də bazası, mən bir Milli Məclisin nümayəndəsi kimi sizə deyə bilərəm ki, hər zaman biz bu məsələni diqqət nəzarətində saxlayırıq və hər dəfə də hansısa bir yeniliklər qanunvericilikdə hazır edirik ki, qadınlarımızın inkişafı üçün daha da rahat olsun. Və qısa olaraq bildirmək istəyirəm ki, qəbul olunmuş qanunlar və digər normativ aktlar ölkənin siyasi, sosial, iqtisadi və mədəni həyatında qadınların rolunun artırmasında mühüm əhəmiyyətə malikdir. Görün, baxın, bütün dünya bugün İKT-dən danışır və bugün İKT qadınların intellektual potensialının güclənməsi, biznesin inkişafı, qadınların arasında yoxsulluq və işsizliyi azaldılması üçün əlverişli vasitələrdən biridir və sevindirici haldır ki, artıq ölkəmizdə onlarla startaplar, inkubasiya mərkəzləri mövcuddur və sürətlə dəyişən dünyamızda qızların təhsil və onların elmi sahəsində iştirak yeni çağırışlara müvafiq olmalıdır və dünyada elm, texnologiya, mühəndislik və riyaziyyat fənləri üzrə təhsil alanların ümumiyyətlə dünyada 35%-dir. Amma bizim ölkədə bu rəqəm 40%-dir. Yəni orta dünya göstəricisindən də Azərbaycanda artıqdır. Və ötən il İSESCO tərəfindən Qadınlar və Qızlar Elmdə Beynəlxalq Günü münasibəti ilə video konferans formatında keçirilən tədbirdə Respublikanın birinci vice-prezidenti Mehriban xanım Əliyeva qeyd etmişdi ki, elm, texnologiya və innovasiya dünyada cəmiyyətlərin sosial-iqtisadi inkişafının aparıcı qüvvəsidir. Buna görə də qadınlar və qızların sabahın əmək bazarına, lazımı bacarıqlara malik olmaq üçün innovativ maliyyə mexanizmləri yaratmalıyıq. Bu nədir? Bu çağırışdır. Bu bizə bir göndərdiyi vice-prezidentin mesajıdır və biz bundan istifadə edib, əlbəttə ki, bu istiqamətdə çox böyük işlər görünməlidir. Burada bu gün səsləndi bizim şanlı qələbə 44 günlük vətən müharibəsi zamanı əldə etdiyimiz bu şanlı qələbə ölkədə eyni zamanda regionda yeni vəziyyət yaratmışdı və hazırda erməni işğalından azad olunan tarixi torpaqlarımızda bərpa quruculuq işləri, geniş miqyaslı tikinti işləri aparılır. Və mən xüsusi qeyd etmək istəyirəm ki, bu 44 gündə bizim qadınlarımız, sahibkar qadınlarımız o qədər doğrudan da böyük dəstək göstərdilər. Və həmin ərazilərdən bugün məşğulluq yaradılması, sahibkarlıq inkişafı sahəsində layihələr həyata keçirilir, investisiyalar qoyulur. Əlbəttə ki, bütün bu tədbirlərdə bizim qadınlarımız çox aktiv iştirak edirlər. Hörmətli tədbir iştirakçıları, müasir Azərbaycan qadın hər tərəfli inkişaf etməlidir. Bəli, biz hər zaman qeyd edirik ki, cəmiyyətimizin, dövlətimizin əsas növrəsi ailədir. Burada müqayisə apardılar, daha çox ailəyə meyllidir qadınlar, yoxsa sərbəst olmalıdır. Bilirsiniz, Azərbaycan qadının xüsusiyyəti ondan ibarətdir ki, o gözəl inkişaf eləyən müstəqil bir qadındır, amma onunla bərabər o öz ailəsinin xanımıdır. Və ailə öhdəliyi heç
bir halda qadını işləməkdən, təhsil almaqdan, özünü təsdiq etməkdən çəkindirə bilməz. Əksinə, qadın ailədən aldığı dəstəklə inkişaf etməlidir. Və nə qədər də ailədə qadının nüfuzu artırılır, o qədər də o ailədə çox güclü, potensiallı uşaqlar böyüyür və bizim gələcəyimiz böyüyür. Və burada qeyd elədilər ki, Zeynalabdin Tağıyev qızlar üçün məktəb yaratmışdı. Ona sual verirdilər ki, nə üçün siz qızlar üçün məktəb yaradırsınız? O da çox yaxşı cavab verdi ki, bir kişini biz oxutdururuq, o yalnız özünü sonra elə bil ki, bu cəmiyyətdə göstərə bilər. Amma biz qadını oxutdururuq və həmən o qadın sonra bir çox uşaqları böyüdəcək, gələcək nəsli böyüdəcək və deməli bir təhsilli qadın təhsilli nəsil deməkdir. Ona görə bunu da düşünmək lazımdır ki, iqtisadi cəhətdən müstəqil, savadlı, fəal qadın həm öz ailəsinə, həm də cəmiyyətinə layiqli töhfə verə bilər. Və bu zalda əyləşən bir belə xanımlar hamısı çox işgüzar, çox istedadlı. Mən çox sevinirəm ki, birinci kongresdən bugünə mən görürəm ki, nə qədər böyük inkişaf var, nə qədər doğrudan yeni simalar görürəm. Və qeyd etmək lazımdır ki, dayanıqlı inkişaf məqsədlərinə nail olmaq da maraqlı tərəflərdən biri də elə bizim qadınlardır. Çünki qadınlar həm də gələcək nəslinin yetişdirir qadın və onlar sağlam, təhsilli, fəal olmalıdırlar ki, böyütdükləri övladlar da cəmiyyətə layiqli vətəndaş olsunlar. Bunun üçün isə ehtiyaclar öyrənilməlidir. Mövcud stereotiplərin aradan qaldırması sahəsində aparılan işlər daha da gücləndirilməlidir. Və mən qarşıda gələn bizim Respublika günümüz 28 may münasibəti ilə sizi hamınızı əvvəlcədən təbrik eləmək istəyirəm. Sizə hamınıza işinizdə uğurlar və bu kongresə həmişə mən hələ ki gücüm var, söz verirəm ki, həmişə sizinlə olacağım. Sağ olun.